Burun qanaxmaların hansı xəstəlikdən xəbər verir? Uşaqlarda burun əməliyyatları hansı yaşdan sonra aparılmalıdır? Və xoruldamaq xəstəlikdir. Suallarımızı İstanbul NS Klinikasının peşəkar otorinolaringoloqu Jalə Eyvazova cavablandıracaq. Yaşamaq gözəldir verilişinin bu dəfəki buraxılışında mövzumuz badamcıq və adenoid problemləri haqqında olacaq. Çəpər əyriliyi ürəkdə hansı fəsadlar yaradar? Ümumiyyətlə, əməliyyat üçün hansı fəsil daha uyğundur? Bütün bunları aydınlıq gətirəcəyik. Diqqətiniz bizdə olsun.